Bugün sizden tiramisu hazırlayacağım. Markette satılan ekmeklerden aldım ve onları kofe ile ıslattım. Hazır olduğu versiyada yemek yaxşı değil. Özünü tutmayıp tam. Gördüğüm madde katılaşandan sonra gazın altını söndürdüm. Seven hours later. Herkese selam, kanalıma hoş geldiniz. Bugün sizden tiramisu hazırlayacağım. Tabii ki diğer videolarda, diğer yemek videolarında olduğu gibi bu videoda da bu tiramisu şekersiz, katkısız olacak. Bir şey diyeyim ki bu videonun yemek hazırladığım hissesini başka vaxt çekmişim. İndi ama sadece danışıq sesini çekirəm. Çünkü videonun sesinde bir problem çıkmıştı. Bunu da sonradan çekip üzerine əlavə edirəm. Bunu da sadece demek istedim ki, birden semantiksizlik taparsınız, birden ona göre önceden demiş olun. Deməli, tiramisunu necə hazırlayırıq? Tiramisu normal yani şekerli tiramisu keksinlə birlikte hazırlanır. Ama ben markette satılan ekmeklerden aldım ve onları kofe ile ıslattım. Tavan olarak ondan istifadə elədim. Yani tiramisunun çörek hissesi, keks hissesi kimi həmin ekmeklerden istifadə elədim. Ekmekleri ıslatmaq için bir qab suyun içərisinə bir qaşıq kofeni əlavə elədim və ekmekləri həmin qaba batırıb çıxarıb tiramisunu hazırlayacağım qaba düzdüm. Sonra isə yulaf ununu əldə eləməkdən ötürü yulaf dənələrini blenderdan keçirdim, un halına saldım və həmin unu südlə birlikdə qazın üzərində bişirdim. İstifadə elədiyim süd laktozasız süddür. Laktozasız süd nədir və nəyə görə laktozasız süddən istifadə edirəm? Bu barədə digər videolarımda danışmışdım. İzləmək istəyirsinizsə gedib baxa bilərsiniz. Laktozasız südlə yulafı birlikdə bişirdim. Həmin bişirdiyim qazan içərisində gördüyüm maddə qatılaşandan sonra qazın altını söndürdüm və onu qarışdırmağa davam elədim. Qarışdıran zaman içərisində bir qaşıq bal əlavə elədim ki biz şəkərsiz siz desək də əslində çox da dadsız bir şey alınmaması üçün amma əlavə şəkərsiz, yəni şəkər tozu olmadan bişirmək istəyiriksə təbii ki bal əlavə edirik. Əlavə edəndən sonra da yenidən qarışdırmağa davam elədim. Bir cərgə düzdüyüm, kofe suyu ilə ıslatdığım ekmeklərin üzərinə qazın üzərində bişirdiyim süd yulaf qarışımını əlavə edirəm və daha sonra yenidən eyni prosesi başdan yerinə yetirirəm. Yəni ki, ekmekləri yenidən kofe suyunda ıslatırıq, daha sonra əlavə edirik və yenidən onun üzərinə süd və yulaf qarışımını əlavə edirik.
sonra isə üzərinə kakao tozunu əlavə edirik. Bunu indi hazır olduğu versiyada yemək yaxşı deyil. Çünki həm südlə yulaf qarışımı həm istidir, həm yəni özünü tutmayıb tam. Ona görə soyuducuya yerləşdiririk. Təxmini 4-5 saatdan sonra, tamamilə buz kimi soyuq olandan sonra yeyə bilərik. Bu tiramisunun dadı çöldə satılan və yaxud da normal ənənəvi tiramisulardan fərqi o olur ki, yulafın sadəcə, yəni Gerkulesin yulafın tamı gəlir burada nisbətən. Amma siz istəsəniz, başqa glutensiz undan da istifadə edə bilərsiniz. Əgər glutenə allergiyanız yoxdursa, sadəcə şəkərsiz eləmək istəyirsinizsə, normal undan istifadə edin, şəkər əvəzində də bal qatın. Bugünlük bu qədər. Ümid edirəm ki, videonu bəyənmisiniz. Bəyəndinizsə, videonu bəyənməyi və fikirlərinizi rəy bölməsində qeyd etməyi unutmayın. Kanalın daha çox insana çatması üçün sizin bu kanalı, bu videonu dostlarınızla bölüşməyiniz vacibdir. Dəstək olmuş ol. Kanalın daha çox insana çatması üçün videoları dostlarınızla paylaşmanız vacibdir. Yəni, mənim üçün vacibdir. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videoların gəlməsini istəyirsinizsə, kanala abunə olub, videolarımı bəyənməyi unutmayın. Dəstəyiniz üçün, izlədiyiniz üçün, dostlarınızla paylaşdığınız üçün çox sağ olun, var olun, görüşərik, hələlik. Seven hours later.